İbrətli hekayə. Təmiz pəncərə. Səslendirən Aslanova Günnar. Yeni ailə qurmuş cütlüklər yeni bir məhəllədə evlərinə köçdülər. Səhər yeməyi yeyərkən qonşusu da paltarları asırdı. Qadın ərinə dedi: "Bax, paltarları təmiz deyil. Paltar yumağı bilmir. Bəlkə də doğru sabunla istifadə etmir." deyirdi. Əri ona baxır, lakin heç bir söz söyləmirdi və yeməyinə davam edirdi. Qadın qonşusunun paltar astığını gördüyü hər səhər eyni sözləri təkrarlırdı. Bir ay sonra bir səhər qonşusunun paltarlarının tər təmiz olduğunu görən qadın çox təəccübləndi və yoldaşına dedi: "Bax, paltar yumağı öyrənib sonunda. Kim öyrədib görəsən? Mən bu səhər biraz tez oyanıb pəncərlərimizi sildim." deyə Əri cavab verdi.